Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bu gecə də Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərindən snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejiminə 38 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumatda bildirilib ki, Ermənistan Respublikası Bert rayonunun Ayqepar və Çinari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Əlbəyli, Ağdam və Koxanəbi kəndlərində Çəmbərək rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən, Gədəbəy rayonunun Zamanlı kəndində və adsız yüksəkliklərdə yerləşən Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Həmçinin işğal altında olan Ağdam rayonunun Mərzili, Füzuli rayonunun Aşağı Veysəlli, Qərvənd, Qaraxanbəyli, Aşağı Seydəhmətli, Qorqan, Horadiz kəndləri yaxınlığında, həmçinin Tərtər və Ağdam rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən də Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Bugün İctimai Televiziya və Radio Yayınları şirkətinin koronavirusa yoluxan böyük redaktoru tanınmış jurnalist Əmrah Fəqanoğlu vəfat edib. Belə ki, tanınmış jurnalist beyin qansızmasından həyatını itirib. Təbibdən verilən məlumatda Əmrah Fəqanoğlunun bugün səhər həyata gözlərini yumduğu bildirilib. Qeyd edək ki, COVID-19 testinin nəticəsi pozitiv çıxan Əmrah Fəqanoğlu yeni klinikada müalicə olunurdu. Amerikalı Yahudilərin təşkilatı Azərbaycanlara qarşı vəhşiliklər pislədi. Belə ki, Amerikalı İzraillərin ən böyük təşkilatı olan nüfuzlu İsrail-Amerika Şurası iyulun 21-də baş konsulluq qarşısında erməni daşnaqlarının Azərbaycan icmasının üzvlərinə qarşı həyata keçirdiyi vəhşiliklər pisləyib. Azərbaycanın Los Angeles-dəki baş konsulluğundan verilən məlumata görə, açıqlamada ölkəmizin Los Angeles-dəki baş konsulluğu qarşısında toplaşmış azərbaycanlılara hücum edilməsinin qəbul edilməz olduğu bildirilib. Həmçinin təhlükəsiz şəkildə söz azadlığı və toplaşmaq azadlığının qorunub saxlanmasının vacibliyi diqqətə çatdırılıb və dinç nümayişçilərə qarşı zorakılığın ABŞ cəmiyyətinə və demokratik dəyərlərə təhdid olduğu qeyd edilib. Sonda isə təşkilat xəsarət alanların tez bir zamanda və tam sağalmasını diləyib və hüquq mühafizə orqanlarının bu istintaq işini yekunlaşdıracağına və onun nəticələrinə uyğun qətiyyətlə hərəkət edəcəyinə əminliyini ifadə edib. Qeyd edək ki, Los Angeles-də fəaliyyət göstərən İsrail-Amerika Şurası dünyada ən sürətlə inkişaf edən yəhudi təşkilatıdır. 2007-ci ildə yaranıb, 250 minə yaxın Amerikalı İsrailini özündə birləşdirir. Los Angeles-dəki baş konsulluğumuz isə bu təşkilatla uzun illərdən bəri sıx dostluq münasibətləri saxlayır. Milli Şuranın sədri Cəmil Əsənli 14-15 iyun hadisələri ilə bağlı həbs edilən cəbhəçilər barədə danışdı. Ombudsman İnstitutu və Qırmızı Xaç Təşkilatının iflasa uğradığını söyləyən Cəmil Əsənli, həbs edilən cəbhəçilərin həbs şəraitində belə qanunun icazə verdiyi ən elementar insani hüquqlardan məhrum edildiklərini vurguladı. O həmçinin bildirib ki, həbs edilmiş cəbhəçilərə işgəncə verilir. Stat, Bandatdeldə və digər polis orqanlarında onlara dəhşətli işgəncə verildiyindən iyulun 17-sindən başlayaraq həbs edilmiş cəbhəçilər apellyasiya məhkəmələrindən gətirilmirlər. Ən acınacaqlısı isə odur ki, son 5-10 gün ərzində onların vəkilləri ilə görüşünə imkan verilməyib və hətta məhkəmə zalında belə bu adamların qanunu vəkilləri ilə əlaqə yaradılmasının qarşısı alınıb. Statın sonu. Kürdəmir rayonunun Pirili kəndində COVID-19 infeksiyasının kütləvi yoluxma qeydə alınıb. Belə ki, kəndin 31 sakininin koronavirus infeksiyasına yoluxması aşkarlanıb. Kütləvi yoluxma halı ilə əlaqədar Kürdəmir rayon icra hakimiyyətinin rayon polis şöbəsinin rayon mərkəzi xəstəxanasının əməkdaşları Pirili kəndinə ezam olunublar və vəziyyətin nəzarətə götürülməsi istiqamətində gücləndirilmiş iş rejimində çalışırlar. Xəstələrin sayının artacağı isə istisna olunmur. Qeyd edək ki, bir müddət əvvəl rayonun Sığırlı kəndində də təhlükəli infeksiyaya kütləvi yoluxma halı qeydə alınmışdı. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.